Bu dəqiqələrdə Fransa prezidentinin və Ermənistan baş nazirinin mətbuat xidməti təxribat xarakterli bəyanatla çıxış ediblər. Emmanuel Macron Azərbaycan-Ermənistan sərhədində yaranmış real vəziyyətə aydınlıq gətirmədən qərəzli bəyanatla çıxış edərək Azərbaycanı Ermənistanın ərazi bütövlüyünü pozmaqda ittiham edib. Halbuki Azərbaycan Xarici İşlər Nazirliyinin bəyanatında da qeyd edildiyi kimi Azərbaycan sərhədçiləri söz gedən ərazilərə, ölkəmizə aid mövqelərə sərhədlərin delimitasiyası və demarkasiyası ilə bağlı üst tərəfli sazişin həyata keçirilməsi məqsədi ilə yerləşdirilirlər. Fransa tərəfi Avropa Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatının Minsk qrupu çərçivəsində həmsədr statusunun əksinə bir tərəfin mövqeyindən çıxış edərək digər tərəfin dünya birliyinə təqdim etdiyi mövqeyini nəzərə almır. Fransa prezidenti ciddi cəhdlə BMT Təhlükəsizlik Şurasını prosesə cəlb etməyə çalışır.